Keçmiş qondarma rejimin dövlət naziri Qarabağda terrorçuluğu maliyyələşdirməkdə ittiham edilən Ruben Vardanyanın həyat yoldaşı Veronika Zonabend'in sözlərinə görə Ruben Vardanyan ailəsinə yazdığı məktubda peşman olmadığını söyləyib. Stat, hadisələrin belə olacağını gözləmirdik. Saxlanılmasının üçüncü ayı tamam olacaq, bizə yazdığı məktubda heç nəyə görə peşman olmadığını demişdi. Maraqlıdır, bu açıqlama Ruben Vardanyanla bağlı istintaqın gedişinə hansı dəyişiklik edə bilər? Mövzunu Global Info AZ'a şərh edən vəkil Mehman Muradlı döyləyib ki, Vardanyan terrorçudur. Azərbaycan vəkillərinin pandemiyaya hazır olmasını hətta Rusiya hüquqşünasları yüksək qiymətləndiriblər. O deyib ki, Ruben Vardanyanın ailəsinə etiraf edici məktub yazması heç nəyi dəyişmir, ona maksimum cəza verilməlidir, bunun bizdə qarşılığı ömürlük həbsdir. Ancaq Vardanyanı həbsxanada daimi yedizdirmək çox humanist davranış olar. Təəssüf ki, qanunvericilikdə ömürlülükdən sərt başqa cəza növü nəzərdə tutulmayıb. O nə isə etiraf etsə də, etməsə də günahını sübut edəcək kifayət qədər faktlar var.